Lənkəran rayonunun Təngivan kənd ərazisində Çınqıl Daş Karxanasının qanunsuz fəaliyyəti ilə bağlı yerli sakinlər televiziyamıza müraciət eləyib. Müraciət əsasında məhdaşlarımız sözü gedən ərazidə olub vəziyyəti araşdırıb. Hətta çəkiliş zamanı bəzi maraqlı məqamlar da ortaya çıxıb. Lənkəran rayonunun Təngivan kənd ərazisindən keçən hissəsində Çınqıl Daş Karxanası 8 ildiki fəaliyyət göstərir. Burada aparılan qazıntı işləri yerli sakinləri narazı salıb. Ərazidə yaşayanlar iddia edir ki, Çınqılın daşınması səbəbindən ətrafda iri yarğanlar əmələ gəlib və bu, orada yerləşən evlər üçün ciddi təhlükələrə səbəb olub. Sakinlərin pay torpaqları, əkin-biçin yerləri, meyvə bağları əllərindən alınması səbəbindən bir çoxları bu əraziləri tərk etmək məcburiyyətində qalıb. Ekologiya Nazirliyi özü bizə gəlib deyir ki, çay deyir 1 metr qazmaq olar. 1 metr deyir, hətta 1 metr də olmaz. Yəni çay səthində olan mənzil. Bu səth qalıb burada. Sakinlər deyir ki, çay ətrafının qazılması nəticəsində həyatyanı sahələrdə 12 ədəd su quyusu quruyub. Hansı ki, bu quyular öz mənbəyini çaydan alırmış. Su quyularının quruması kənddəki əkin-biçinə, təsərrüfata da böyük ziyan vurub. Məsələnin ciddiliyini nəzərə alan sakinlər bu illər ərzində dəfələrlə aidiyyəti qurumlara müraciət ediblər. Əraziyə baxış keçirənlər karxananın qanunsuz fəaliyyət göstərdiyini bildirsələr də ərazidə qazıntı işləri bugünə kimi davam edir. Dəfələrlə müraciət eləmişik Ekologiya Nazirliyinə. Oradan bizə cavab gəlir, həqiqətən ki, qeyri-qanuni fəaliyyət göstərir. O burada pexu ağacları olub, qonşunundur, pay torpağıdır. 200 burada pexu ağacı vardı. Hamısını çıxartdılar, bax, qazdılar, apardılar. Məsələyə rəsmi qurumlar da öz münasibətini bildirib. Profko MMC ilə bağlı bizə daxil olmuş Təngivan rayon kənd sakinlərinin şikayəti əsasında əraziyə baxış keçirmişdir. Baxış keçirilən zaman qanunsuz hasilatların qanunsuz yerdəkənə istifadə etməyini müəyyən edilmiş və 24 sentyabr 2021-ci ildə Baş Prokurorluğa göndərilmişdir. Lənkəran çayının Təngivan kənd ərazisində aparılan qazıntı işləri Profko MMC tərəfindən həyata keçirilir. Şaiq Həsənova məxsus Profko MMC karxana fəaliyyəti ilə məşğuldur. Şirkət Lənkəran çayının məcrasının kənarında yerləşən sözü gedən əkinə yararsızlaşdıq torpaq sahəsini Ruvo bələdiyyəsindən icarə qaydasında götürməklə 2014-cü ildən fasilələrlə fəaliyyət göstərir. Karxananın ərazisi ümumilikdə 7 hektar sahəni əhatə edir və müvafiq sənədləri var. Bildirildi ki, Lənkəran şəhər icra hakimiyyəti Lənkəran çayının yatağında karxana fəaliyyəti ilə məşğul olmaqdan ötürü Profko MMC-yə torpaq sahəsi ayırmayıb. Hazırda Baş Prokurorluqda məsələ ilə bağlı araşdırmalar davam etdirilir. Rövşən Almazoğlu, Aytən Şükürova, Space Xəbər, Lənkəran.